Salam dəyərli izləyicilər, DİM-in yeni nəşr olan 20 sınaq mövzu testlərinin, sınaqların izahını davam etdiririk. Sınaq 8, mövzular Orta əsrlər dövrü ümumi tarix. Başlayaq birinci sualdan. Ərəb xilafəti və Avropa Hun dövlətinin oxşar cəhəti. Mərkəzi Asiyanın ələ keçirilməsi ərəblərə aiddir, amma Avropa Hun dövlətinə yox. Sasanilərin məğlubiyyətə uğradılması, bu da ərəb xilafətinə aiddir, amma Avropa Hun dövləti bildiyiniz kimi Attila yürüş etməyi planlaşdırsa da, ancaq ömrü imkan verməmişdi. Bizans imperiyasına qarşı mübarizə aparılması, Bizans imperiyasına qarşı bəli, hər ikisi də mübarizə aparıbdı. Ərəblər Misiri, Suriyanı ələ keçirmişdilər. Bizansdan ələ keçirmişdilər. Avropa Hun dövləti isə Attilanın vaxtında 434-447-ci illərdə Bizans üzərinə səfərlər təşkil etmişdi. Roma şəhərinin mühasirəyə alınması, Avropa Hun dövləti alıbdı Attila, amma ərəb xilafəti yox. Erkən Orta əsrlər dövründə süquta uğraması. Avropa Hun dövlətini götürə bilərik. Erkən Orta əsrlər Avropada 5-11-ci əsrlərdir. Ərəb xilafəti isə 1258-də artıq klassik feodalizm dövrünə düşür. Bu da doğru deyil. Cavab C. Axund dövləti Avar xaqanlığını süquta uğratmışdı. Axund dövləti Avarlarla toqquşmayıbdı. Avar xaqanlığının süquta uğradılması Avropadakı Avar xaqanlığını Franklar məğlub etmişdi. Xəzərlər asılı hala salmışdı. Axundlara aid deyil, Göytürklərə aiddir Xəzərlərin asılı vəziyyətə salınması. Şimal-Qərbi Hindistanı ələ keçirmişdi. Bəli, bu olacaq Mihraqulu xanın vaxtında 6-cı əsrin birinci yarısında. Məzdəkilər üsyanının yatırılmasında Sasanilərə köməklik etmişdi. Bəli, Qubad qaçıb Axundlara sığınmışdı, o da Axundlarda kömək etmişdi. Çin əsarətinə qarşı başlanmış üsyan nəticəsində yaranmışdı. Bu götürülə bilər 2-ci Göytürk dövlətinə aid olar. Axundlara yox, Qutluq xana aiddir. Deməli 3-4 cavab B bəndi olacaq. Növbəti sual. Qaraxanlı dövlətinə aid deyil. Samanilər dövlətinə qarşı mübarizə aparılması. Qəznəlilərlə birlikdə Samanilər dövlətini bölüşdürmüşdülər 999-cu ildə. Bu aiddir. İslam dininin rəsmi din elan edilməsi 932-ci ildə. Bu da aiddir. Daxili çəkişmələr səbəbindən iki hissəyə parçalanmışdı 1042-ci ildə. Bu da aiddir. Kaşqar şəhərinin paytaxt olması, Uzgen, Balasagun, Kaşqar bunlar paytaxtlar olmuşdu. Şimal-Qərbi Hindistanın ələ keçirilməsi Qaraxanlı dövlətinə aid deyil. Cavab E olacaq. Hadisə nəticə əlaqələrinin doğru verildiyi bəndi müəyyən edin. 7-ci əsrdə ərəblərin Bizans üzərinə yürüşü baş verdi. Bizans Asiya, Afrikada bir sıra mülklərini itirdi. Bayaq dediyimiz kimi Misiri, Suriyanı, Fələstini bu zaman itirmişdi. Bizdən nəyi soruşur? Doğru verildiyi bəndi. Bəli, burada doğrudur. Bizans imperatoru Justinianın işğalçı müharibələr apardı. Sasani imperiyası süquta uğradıldı. Xeyr 532-ci ildə sülh müqaviləsi imzalanır Justinianla Sasanilər arasında. Sasaniləri ərəblər məğlub edibdi. Abbasi xilafəti və Səlcuq dövləti zəiflədi. Bizans imperiyası Misiri yenidən öz hakimiyyəti altına aldı. Bu Bizans ümumiyyətlə Misiri itirdikdən sonra bir daha öz hakimiyyəti altına almayıbdı. 6-cı əsrdə Slavyanlar Bizans imperiyasında məskunlaşdı. Bizans imperiyasında feodal qaydaları yaranmağa başladı. Bu da doğrudur. Cavab 1-4 D bəndi. Növbəti suala baxırıq. Belqradı fəth edən Osmanlı sultanı. Bu Sultan 1-ci Süleymanı 1521-ci ildə Serbiyanın paytaxtı Belqradı ələ keçirmişdi 1521-ci ildə. A bəndi. Daha sonra baş vermişdir Bağdadın Səlcuqlar tərəfindən tutulması. Qeyd eləyək bunların illərini 1055, Malazgirt döyüşü 1071, Səlcuq dövlətinin paytaxtının Reydən İsfahana köçürülməsi 1073, Səlahəddin Əyyubinin Qüdsü azad etməsi 1187 Təbəriyə döyüşü, Səlibçilərin Qüds şəhərini ələ keçirməsi, Səlibçilər isə 1099-da birinci yürüşdə ələ keçirmişdilər. Daha sonra dediyinə görə cavab D bəndi olacaq. Uyğunluq pozulmuşdur. Kulikova döyüşü 1380 Rus knyazları məğlub oldu. Xeyr, Ruslar qalib gəlmişdi.
Deməli, bizdən pozulmuşdur soruşur. Burada pozulubdur A-da. Qalanları doğru olacaq. Bunlara baxmağa məncə ehtiyac yoxdur. Hamısı doğru variantlardır. Bir də baxaq istərsənizsə. Kalka döyüşü 1223 Monqollar qələbə qazandı. Bəli, Rus və Qıpçaqlar üzərində. Moxaç döyüşü 1526 Osmanlı ordusu qələbə qazandı. Doğrudur. Terek döyüşü Teymuri 1395-ci ildə Əmir Teymur qələbə qazanmışdı Qızıl Ordu üzərində. Niqbolu döyüşü 1396 Birləşmiş Səlibçi qüvvələri məğlub edildi. Birinci Bəyazid, İldırım Bəyazid tərəfindən. Hamısı doğrudur. Keçək digər suallara. Böyük Monqol imperiyasının hücumuna məruz qalmamışdır. Monqollar çox yer ələ keçirmişlər. Baxaq indi. Dehli Sultanlığı qalmışdı. Hətta Dehli sultanlarına çoxsu mübarizə aparıblar. Xarəzmşahlar dövləti, elə Xarəzmşahlar Monqollar tərəfindən süquta uğradılıbdı. Osmanlı imperiyası. Osmanlı imperiyası Monqol imperiyasından toqquşmayıbdı. Hücumuna məruz qalmayıbdı. İdil Bulqarları bayaq qeyd etdik. 1223-cü ildə Bulqarları məğlubiyyətə uğradılmışdı. Ruslar da həmçinin Rus knyazlıqları da məğlub edilmişdi. Deməli, burada cavab Kalka döyüşündə idi. Cavab C bəndi olacaq. 100 illik müharibə illərində Osmanlı. 100 illik müharibə illərində Osmanlı Bolqarıstanın müstəqilliyinə son qoydu. Deməli, 100 illiyi yazırıq. 1337 1453-cü illər. Osmanlı dövlətinə aid olanı soruşur. Bolqarıstanın müstəqilliyinə son qoydu. 1396 1396 Niqbolu döyüşü. Cavab elə bu olacaq. 100 illik müharibə dövrünü. Digərlərindən baxaq. Çaldıran döyüşündə qələbə qazandı. 1514 düşmür. Səfəvilərlə sülh müqaviləsi imzalandı. İlk müqavilə 1555 Amasya düşmür. Bursa şəhərini ələ keçirdi. 1326 o da düşmür. Trabzon imperiyasını süquta uğratdı. Trabzon imperiyasını Uzun Həsəndən xatırlayırsınız, Azərbaycan tarixində keçmişdi. 1461-ci ildə Fatih Sultan Mehmet ələ keçirmişdi. Bu da düşmür. 10-cu sual. 12-ci əsrdə İngiltərədə keçirilmiş islahatların nəticəsi. Kral hakimiyyəti gücləndi. Deməli, İngiltərədə 2-ci Vilhelmin hakimiyyəti dövründə. Onun 12-ci əsrin ikinci yarısında islahatları var. Daha doğrusu 2-ci Henrixin. 2-ci Henrixin islahatlarında kral hakimiyyəti gücləndi. Bəli, doğru cavab bu olacaq. Kral məhkəməsi yaradılmışdı. Feodallar qalxan pulu adlı xüsusi vergiden azad edildi. Əksinə qalxan pulu vergisi ödəyirdilər. Kralın baron qoşunlarından asılılığı artdı. Əksinə kral qalxan pulu vergisi almaqla yeni ordu yaradır və muzlu ordu və bununla da baron qoşunlarına asılılığı zəifləyir. Mərkəzləşmiş dövlətin əsası qoyuldu. 1066 bu birinci Fatih Vilhelmin Hastings döyüşündən sonra İngiltərənin işğal etməsindən başlayır. Kral məhkəməsinin səlahiyyətləri azaldıldı. Əksinə qeyd etdiyim kimi artırılır. Cavab A. 11-ci sual. Frank imperiyasının parçalanması nəticəsində yaranmış dövlətləri xəritədə göstərin. Frank imperiyasının ərazisi, bu ərazilər götürülür. Parçalanma nəticəsində də 2, 3, 4, 2 Fransa, 3 İtaliya, 4 isə Almaniya olacaq. Yaranmışdı. Qeyd edim ki, 843-cü ildə Verdi müqaviləsi ilə parçalanmışdı. İnkvizisiya adlanırdı. Kilsə məhkəməsi, bəli. Reformasiyaya qarşı mübarizə aparmaqdan ötürü 16-cı əsrdə yaradılmışdı və reformasiyaya qarşı reformasiyada iştirak edən bidətçilərin, təriqətçilərin cəzalandırılması məqsədi güdürdü. Katolik kilsəsinin rəhbəri papadır. Cənnət qəbzi indulgensiyadır. Xristian dininin ehkamlarına qarşı çıxanlar, xeyr, onlar bidətçilər idi, elə adlandırılırdı. Səlib yürüşlərində iştirak edən əsgərlər, onlar cəngavərlər idi. Belə, cavab. Çingiz xan və Əmir Teymurun fəaliyyətlərinə aid oxşar cəhət soruşur. Çinin asılı hala salınması Çingiz xana aiddir, amma Əmir Teymura yox. Konstantinopolun mühasirəyə alınması Çingiz xan Çinin şimalını işğal edir. Daha sonra Xubilayın vaxtında isə Çin tamamilə işğal edilir. Konstantinopolun mühasirəyə alınması heç birinə aid deyil. Mərkəzi Asiyanın ələ keçirilməsi hər ikisinə də aiddir. Mərkəzi Asiya ələ keçirilmişdir. Xarəzmşahlar dövlətinə qarşı mübarizə aparması Xarəzmşahlar Çingiz xanın artıq
Monqollar dövründə süquta uğradılmışdı. Çingiz xana aid Əmir Teymurun dövründə artıq yox idi. Səmərqənd şəhərinin paytaxt olması, Səmərqənd Teymurlər dövlətinin paytaxtı olub, Çingiz xanda isə paytaxt Qaraqorum olmuşdu. Deməli, bu da belə cavab C. Növbəti sual 14, 15. 15-ci əsrin 70-ci illərinə aiddir. Yəni 1470-ci illər. Qüds krallığının süqut etməsi və yaxud dedik 1187 Təbəriyyə döyüşü, Vahid İspaniya krallığının yaranması 1479. Bəli, burada Kastiliyanın Araqonun birləşməsi ilə Vahid İspaniya dövləti yaradılmışdı. Bu düşəcək. Kordova xilafətinin əmirliklərə parçalanması. 11-ci əsrdə artıq Kordova xilafəti parçalanır. Piriney yarımadasında Reconquista hərəkatının başlanması, bu da 11-ci əsrdir. Başlanması deyir, 15-ə qədər davam edibdi. Portuqaliya istisna olmaqla bütün Piriney yarımadasının İspaniya krallığının əlinə keçməsi, bu 1492-ci ildir. Sonuncu müsəlman əmirliyi olan Granada əmirliyinin işğalı ilə bu hadisə baş vermişdi. Bu da düşmüş. 15. Qərbi Avropada feodal dağınıqlığı dövrünə aiddir. Feodal dağınıqlığı dövrü 9-cu 11-ci əsrlər götürülür Qərbi Avropada. Fransada Jaklar üsyanının baş verməsi 1358 düşür 14-cü əsrə. Frankların ərəbləri Qalyadan çıxarması. Franklar 732-ci ildə Qalyada ərəblərlə müharibə aparırlar. Fatih döyüşündə məğlub edib çıxarırlar. Deməli, bu düşəcək 8-ci əsrə. Müqəddəs Roma imperiyasının yaranması 962-ci ildə 1-ci Otto Romaya gələrək Müqəddəs Roma imperiyası adlandırmışdı. Özü də imperator tacını qoyaraq. Deməli, bu 962 düşür 10-cu əsrə, cavab da C olacaq. İngiltərədə parlamentin fəaliyyətə başlaması 1265 13-cü əsrdir. Katolik kilsəsinin parçalanması bu 1555-ci ildə Augsburg sazişi ilə protestantlığa rəsmi tanınması ilə olmuşdur. Deməli, cavab C. Növbəti sual 16, 17. Fransa kralı 4-cü Gözəl Filipin fəaliyyətinə aiddir. Fransada ilk dəfə baş ştatların çağırılması, bəli, 1302-ci ildə 4-cü Gözəl Filip çağırmışdı. Papaya qarşı, Katolik kilsəsinə qarşı mübarizə aparmaqdan ötürü, əhali müxtəlif təbəqələrindən dəstək almaqdan ötürü bu baş ştatları çağırmışdı. Kapetinglər sülaləsinin əsası 987-ci ildə qoyulubdur. Bu aid deyil, 10-cu əsrdə düşür. Fransanın birləşdirilməsinin başa çatması 15-ci əsrin ikinci yarısına düşür, 11-ci Ludovik dövrünə. 3-cü Səlib yürüşündə iştirak etməyibdi. İngiltərə ilə ağır şərtli sülh müqaviləsinin imzalanması da Gözəl Filipə aid deyil. Osmanlı hökmdarları ilə bağlı sxemi tamamlayın. 2-ci Bəyazid, sonra 1-ci Səlim gəlir, sonra da Sultan Süleyman gəlir. Deməli, 1-ci Səlim E bəndi olacaq. Deməli, 2-ci Bəyazidin hakimiyyəti dövrü 1481-1512, 1-ci Səlimin hakimiyyəti dövrü isə 1512-20-ci illərdir, 8 il hakimiyyətdə olur. Sonra da 1520-1546 Süleymanın hakimiyyəti 46 illik dövrü başlamışdır. Növbəti sual, 18-ci sual. Eyler-Ven diaqramı Bumun Xaqan, bir də Qutluq Xaqan soruşur. Çin əsarətinə qarşı üsyan qaldırmışdı. Bu Qutluqa aiddir. 682-ci ildə 2-ci Göytürk dövlətini qurur. Avarlara qarşı mübarizə aparmışdı. Bumun Xaqana aiddir. Avarlarla, Rujanlarla mübarizə apararaq dövlətini qurmuşdu. 552-ci ildə 1-ci Göytürk dövlətini, yeni bir dövlətin əsasını qoymuşdu. Hər ikisi də, yəni Bumun 1-ci Göytürk, Qutluq isə 2-ci Göytürk dövlətinin əsasını qoyubdu. C. Sasanilərə qarşı mübarizə aparmışdı. Heç birini götürməyəcəyik. Maniçiliyi rəsmi din elan etmişdi. Uyğurlarda Böcü Xaqan idi. Bunlar da heç birinə aid deyil. Deməli, 1-ə B, 2-yə A, 3-ə C, cavab A bəndi. 19. Dehli Sultanlığı 13-cü, 14-cü əsrlərdə. Ərazisində müstəqil Hind dövlətləri yaranmağa başladı. Bu 14-cü əsrdir. Düşmür, 14-cü əsrin 80-ci illəri. Abbasi xilafəti ilə dostluq əlaqələri quruldu. Eltutmuşun vaxtında, bəli, o da düşür. 13-cü əsrdə hakimiyyətdə olubdu. Monqolların hücumuna qarşı 13-cü əsrdə həm dövlətin əsasını qoyan Qütbəddin Aybək, həm Eltutmuş xan, həm də Əlaəddin Xələc, Sultan Əlaəddin mübarizə aparmışdı. 14-cü əsrdə iqtisad sisteminin tətbiqinə başlanıldı. İqtisad sistemi
tətbiqi Eltutmuş xanın vaxtında həyata keçirilmişdi, 13-cü əsrdir. Xələclər sülaləsinin hakimiyyəti başa çatdı. 1390-1320 də hakimiyyət dövrü, 1320 bəli düşür 14-cü əsrə. Əmir Teymurun hücumuna məruz qaldı. Əmir Teymur 1398-də yürüş edibdi, 1398 o da düşür 14-cü əsrə. Deməli, cavab 1 BC, 2 BC, B bəndi. Qızıl Ordu dövlətində Tarxan adlanırdı. Qızıl Ordu dövlətində Tarxan imtiyazlara malik olan əyanlar, bəli, doğrudur. Xandan yarlıq alırdılar, vergilərdən azad olur, torpaqlara sahib olmaq üçün. Hərbi məsələlərə rəhbərlik edən şəxs bəylərbəyi adlanırdı. Vergilərin toplanmasına rəhbərlik edən şəxs baskaklar idi. Vilayətləri idarə edən canişinlər, azad icma üzrə olan kəndlilər, bunların konkret adları verilməsə də bunlara aid deyil. Deməli, 21-ci suala başlayaq. Səlibçilərin Bizans üzərinə yürüş etməsinə səbəb oldu səlibçilərdən. Bu söhbət 4-cü səlib yürüşündən gedir. Mosul əmrinin, burada bir dənə konkret cavab var. Katolik kilsəsinin Bizans patriarxı ilə olan düşmənçiliyi, yəni qalan hamısı səhv olacaq. Cavab B olur. Bildiyiniz kimi 4-cü səlib yürüşündə səlibçilər normalda Misirə yürüş etmək istəyirlər. Ancaq Katolik kilsəsinin papası 3-cü Innokenti Bizansla düşmənçiliyinə görə Bizans üzərinə yürüş edir. Çünki dənizlərdə ticarət rəqabət aparılırdı və Bizansı sıradan çıxartmağa çalışırdı. Digərlərinə bax, Mosul əmrinin Edessanı ələ keçirməsinə Bizansın dəstək verməsi, yəni belə şey olmayıbdı. Səlahəddin Əyyubi ilə səlibçilərə qarşı ittifaq, yəni bunlar hamısı absurddur. Peçeniklərin Konstantinopolu mühasirəyə alması. Peçeniklərin Konstantinopolu 1091-də yürüşləri var. O zaman da Bizans səlibçilərdən, daha doğrusu hələ səlibçilər yox idi, papadan dəstək istəyir ki, mənə kömək edin türklərə qarşı mübarizə. Səlcuqların Şərqi Anadolunu ələ keçirməsi elə həmin Hazimin 71-ci ildə bu iki hadisə Bizansın səlibçilərdən, yəni papadan yardım istəməsinə səbəb olmuşdu. Yəni o zaman da Bizans üzərinə birbaşa yürüş olmamışdı. Bizans ərazisindən keçərək Səlcuqlar üzərinə yürüşə başlamışdı. Birinci səlib yürüşünü deyə bilərik. Növbəti sual 22. Rekonkista hərəkatı gedişində yaranmışdı. 11-15-ci əsr bayaq dedik. Portuqaliyanı götürə bilirik biz burada. Doğru cavab Portuqaliya, Kastiliya, Aragon, Navara krallıqları meydana gəlmişdi. Ərəb xilafətinin məğlubiyyəti ilə başa çatmış döyüşləri müəyyən edin. Poitiers 732-də bayaq dedik. Franklara məğlub olmuşdu. Bədir döyüşü 622-də hələ Ərəb xilafəti yaranmamışdı. Xilafət yaranıb 630-cu ildən 1258-ə qədər. Hilat şəhəri 737-də olubdu, amma qalib gəliblər ərəblər Xəzərlər üzərində. 1-ci Həştadsər döyüşünü 829-da Babək Xürrəmlər qalib gəlmişdi. Bizdən soruşur ki, Ərəb xilafətinin məğlubiyyəti deyir. Bəli, deməli 1-ci Həştadsər döyüşü də məğlubiyyətə uğramışdı. Talas döyüşündə isə 751-də qalib gəlmişdilər. Yenə ərəblər Çin üzərində qələbə qazanmışdılar. Deməli cavab olacaq 1, 4. 1 və 4. İlk dünya səyahətinin nəticələrinə aid deyil. İlk dünya səyahətinin nəticələrinə aid deyil. Hindistana deməli ilk dünya səyahəti 1519-22-ci illərdir. Fernando Magellan, sonra da Elkano davam etdirmişdi. Hindistana dəniz yolu kəşf edildi. Bu 1498-ci il Vasco da Gama'nın kəşfidir. Yerin kürə formasında olduğu təcrübi cəhətdən sübut edildi. Bəli, dünyanı dövrə vururlar. Ona görə Şimali Amerikada ilk İngilis koloniyası 1607-ci ildir. Jamestown, bunun adı ondan bağlı deyil. Bütün okeanların bir-biri ilə əlaqəli olduğu sübut edildi. Bəli, gəmilərlə yola çıxıb, elə həmin gəmilərlə də qayıdıb gəlmişdilər. Yəni bütün okeanların bir-biri ilə əlaqəli olduğu sübuta yetirilmişdi. 2, 4. Növbəti sual. 25. Yeni dövlət yaratmış türk hökmdarları. Alparslan yeni dövlət qurmayıbdı. Səlcuqların qurucusu Toğrul olmuşdu. Alparslan isə ondan sonra gəlmişdi. Qutluq Xaqan qurmuşdu 682-ci ildə. İkinci Göytürk dövlətini qurubdu. Ağsuvar xan, bu da yeni bir dövlət qurmayıbdı. Ağun hökmdarı olmuşdu. Attila da qurmayıbdı. Bu da Qərbi Avropa Hun dövlətinin hökmdarı olub. Onun da qurucusu Balamir olmuşdu. Qütbəddin Aybək isə bayaq dedik 1206-cı ildə
Dehli Sultanlığının əsasını qoymuşdu 2-5. Xronoloji ardıcılığı müəyyən edin. Dehli Sultanlığının süquta uğraması 1526-cı il Panipat döyüşü, Teymurilər dövlətinin yaranması 1370, Ədirnə şəhərinin Osmanlı dövlətinin paytaxtına çevrilməsi, bu 1-ci Muradın dövründə 1362-ci il bu köhnə kitablarda qeyd edilmişdi. Deməli, cavab olacaq 3-2-1. 3-2-1. Xronoloji ardıcı uyğunluğu deyil müəyyənin. 14-cü əsrdə Fransa, İngiltərə krallığı ərazisində Kalvin kilsəsi yaradıldı. Söhbət 14-cü əsrdə gedir. Kalvin kilsəsi 16-cı əsrə aiddir. Bu götürülməyəcək. Ortayer üsyanı baş verdi 1381-ci ildə. 1381 İngiltərədə olubdu, ona görə də 2-yə gedəcək. La-Manş döyüşündə İspan donanmasını məğlub etdi. İngilislər məğlub edilirlər, amma 1588-ci ildir. Yəni bu da düşmür 14-cü əsrə. Poitiers döyüşündə məğlub oldu. 2 dənə Poitiers döyüşü var. Biri ərəblərlə franklar arasında. Bu isə 1356-cı ildə Fransa ilə İngiltərə arasında Fransa məğlub olmuşdu. Məğlub oldu dediyinə görə də 1-ə götürəcəyik. 1-ə D, 2-yə B. Növbəti sual. Bizdən soruşur, deməli, mətni özünüz də saxlayıb oxuya bilərsiniz. Qəznəli Sultanı Məsudla Səlcuqlar arasında baş vermiş 1040-cı il döyüş haqqında bəhs edir. Mənbədə bəhs olunmuş döyüşün adı Dəndənəkan döyüşüdür. Dəndənəkan döyüşü. Bəhs edilən döyüşdə Qəznəlilərin məğlub olmasının mənbədə verilməyən səbəbi bu Qəznəlilər dövlətində daxili çəkişmələr, ziddiyyətlərin olması, bir də idarəetmədə baş verən böhranın, idarəetmənin pozulması. Bu səbəbləri qeyd edə bilərik. Mənbədə bəhs edilmiş döyüşün Qəznəlilər üçün 2 nəticəsini yaza bilərik. Nə yaza bilərik? Xorasan tamamilə itirilir Qəznəlilər tərəfindən, Səlcuqlar ələ keçirirlər. Qəznəlilərin Mərkəzi Asiyada nüfuzu zəifləyir, nüfuzuna zərər dəyir ciddi miqdarda. Bu da doğru cavablar içərisindəki nəticəni belə qeyd edə bilərik. Bu qədər, dəyərli dostlar. İzahımı bəyənirsinizsə, kanalıma dəstək üçün paylaşa bilərsiniz. Sağ olun, növbəti izahlarda görüşərik.